bəzi sözlər danışırlar. Onun üçün ki, müsahibəyində də başlamayıb. Buyurun. Xəbər verim. Onun üçün ki, biraz sən öz dilimi deyim. Yəni, mən bir Təbrizdə də öyrənməyənlə, Təbrizlə, Zəncanın ortasında. Azəriyəm. Məsələn, bizim... Azər olmazsınız, Türk olarsınız. Azər adlı bir millət yoxdur. Türk olarsınız. Ya, qurban olum sənə. Tariximiz belədir. Hələ... Tarixdə bir Azəri deyilən millət yoxdur. Siz bilirsiniz ki, iyi... Azər sözünün sonuna əlavə olunmuş iyi yayı nəkərədir, yayı nesbətdir. İranda siz bunu çox gözəl bilirsiniz, biz də bunu bilirik. Yəni, mənsubiyyət çəkilçisidir. O da yerini bildirər. Dünya gəlsə, 126 dənə bizim ağıllı zəkalılarımızı köpdən salanlar, Çanakkale savaşını, yararlarımıza helikopter verməyənləri, dedi Azərlər İrana yetişənləri, biz bunları heç vaxt mən adıma Türk deyəmək. Siz deyə bilməzsiniz, o sizin işiniz. Amma lütfən mənim güneydə yaşayan 40 milyonluq türkümə də Azəri deməyin. Onda şurada Azərbaycan adını götürün. Azərbaycan yerdir. İranda İranlı deyilən bir şey yoxdur. Fars var, Türk var. Niyə Farslar özlərinə Fars deyir? Siz özünüzə qondarma bir ad deyirsiniz. O Farslı, siz de Türksünüz. Memleketin adı da İran'dı. Irak'ta da yaşayan Ərəblər de özlerine Ərəb deyirlər. Ama Iraklı demirlər. Siz niye neden yapışırsınız ki biz belək adını niye götürməliyik? Bəyəm Adnandı milletin adı. Adnan olmur ki. O toponimdir. Coğrafi toponimdir. Azəri deyilik biz milliyetçe. Milliyetçe Türkik. Vətənimizin, memleketimizin adı Azərbaycandır. Necə ki İran hökuməti orada Şərqi Azərbaycana, Qərbi Azərbaycana, Ostanlara bölüb ki, xırdalansın, balacalansın. Burada da bizim cümhuriyyətin adı Azərbaycandır. Ona görə də lütfən, özünüzə Azəri deyə bilərsiniz, mən sizin Azəri millətinizə bir şey demirəm. Lakin mənim İranda yaşayan 40 milyonuma Azəri demeyin. Birinci yuqabray, görsən deyim, bu 40 milyon zat yalandır, mən Azəriyəm, salıblar bizim Azəri, hani 40 milyon? Hani 40 milyon axı? Qardaşlar, Azərbaycan, Tərbizdə hər ölkədə bir dənə Fars var. Siz bəzi sözlər orada deyirlər də, İranı tanımışsınız. Bir də cənabıya bir dənə yada verirəm, Bəndər Abbas Ərəb deyil. Özür deyim də, Ərəblərə həqarət olun. Bəndər Abbas Fars kökəndə. Ərəbvazda Ərəblər var. Bunları da sən dışarı edirsən. Xəyəm, Bəndər Abbas, sən Farsın mərkəzi. Başa düşdüm, mənə dərs mi keçməyə zəng eləmişsiniz ya sual verməyə mi? Mən sizə İrandan dərs deyərəm. Mən xəbərşinasını bitirmişəm. Və İranı da çox gözəl tanıyıram. Farsı da çox mükəmməl bilirəm. Yıqlar bəy, onlardan geçək. Ərmənistanın, mən birinci jurnalist oldum. O zaman savaş başlayanda birinci Azərbaycanı ərmənilər almadılar. İstəyəm, ya da olayım, mən o savaşda var idim. Jurnalist olaraq orada oldum. Ərmənistan sözü kasetlə aldı. Dağlarda millət soğudan dağılmış bir hökumət idi. Təbili qoydular, kasetləri qoydular, millətə deyirdi, niyə qatırsınız, biz Səddam savaşından çıxmışlar. Vay gəlin də, nə var? Ya kasetdir bunlar, səsdir, dağlara düşürdü, millət qatırdı. İkincisi, millət o zaman özü toqraqları bıraxdı. Mən o şəhəndi şahid oldum. Siz yalan danışırsınız. Gözünüzün içinə qədər yalan danışırsınız. Dinleyin bir dəqiqə. Dinleyin bir dəqiqə. Dinleyin. Dinleyin. Azərbaycan xalqına həqarət etməyə. Heç bir halda haqqınız yoxdur. Farsın köpəyi olaraq, get Farsa qulluq elə. Mən sənə müsahibə vermərəm. Sən Türk deyilsən, heç Azəri də deyilsən özün dediyin kimi. Sən Farsın köpəyisən sadəcə. Get, tutardı.